Sara, mən səni sevirəm. Sən də məni. Kimsə bizi bir-birimizdən ayıra bilməz. Bəhram, daha səbr eləyə bilmirəm. Mən birazdan Pərini görüm. Ona deyim ki, yavaş-yavaş gülümsəyə desin. Pəri mənim ögey bacımsə də, mən onu doğma bacımdan artıq sevirəm. O da bizim məhəbbətimizi bilir. Rəşid Behbudovanın mahnı teatrında dramaturq Cəfər Cabbarlının Solğun Çiçəklər əsəri əsasında Yasamal rayonu 60 sayılı tam orta məktəb şagirdlərinin iştirakı ilə səhnələşdirilmiş eyni adlı tamaşa nümayiş olunub. Tamaşanın quruluşçu rejissoru həmin məktəbin biologiya müəllimi Safura Rəhimovadır. Tamaşada Rus bölməsinin uşaqları da iştirak edirdi, çoxluq təşkil edirdilər və həqiqətən istədim ki, Azərbaycan ədiblərini, dahi dramaturqları, dahi yazıçıları Rus bölməsində oxuyan uşaqlar da tanısınlar. Tanıtmaq üçün isə bilirsiniz, kitab oxumağa məcbur etmək indi şagirdləri çox çətindir. Amma tamaşaya, maraqlı tamaşaya baxmağı hamı istəyir. Ona görə düşündük ki, tamaşanı səhnələşdirək və bilməyənlər də, maraqlanmayanlarda da maraq yaransın. Bəhram, sənsən? Sənin burada nə işin var? Bura mənim əmmin evidir. Mən uşaqlıqdan burada böyümüşəm. Daha sənin bu otağa gəlməyə ixtiyarın yoxdur. Nə üçün? Çünki Sara özgəsinindir. Bu tamaşaya mən indiyə qədər heç vaxt baxmamışdım. Yəni xəbərim yox idi həqiqətən bundan. Hamı məsələn kim bilirsə də mənim xəbərim yox idi. Amma Safra müəllim bunu bizə tanış elətdirdi və bunu bizə canlandırmağı öyrətdi. Böyüdükdə mənim ən böyük arzularımdan biri aktrisa olmaq idi və bunu sadəcə işlərimdə deyil və sinifdə müəllimənin yanında da göstərməyə bacarıram deyə müəlliməm də məni bu obraza götürüb. Mən Cəfər Cabbarın bu əsərini oxumuşam, çox xoşuma gəlib. Ona görə də mən sizinlə razılaşdım ki, Həmzə dayının rolunu oynayım və bu çox xoşuma gəldi. Hər şey gözəl idi. Sizə də dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Tamaşaçılar da bu debüt haqqında öz fikirlərini bölüşdülər. Böyük qürur hissi ilə deyirəm ki, bu tamaşanı uşaqlar oynamadılar, o rolları yaratdılar. Və bütün məktəblərə mən tövsiyə edərdim ki, belə gözəl tədbirlər hazırlasınlar. Çünki uşaqlar səhnədə əyani olaraq bu müəllifin nə demək istədiyini gördükdə mənə elə gəlir ki, hətta o əsəri oxumayanlar dönüb gedəcəklər, o əsəri oxuyacaqlar. Çox xoşuma gəldi. Özüm də ki, gözümün yaşını saxlaya bilmədim. Qədim vaxta qayıtdık, keçmişimizə. Uşaqların ilk dəfə oynadığı tamaşa idi. İlk dəfə böyük səhnədə oynayırdılar. Çox gözəl oynadılar. Həddindən artıq xoşuma gəldi. Axırda mənimlə bağlatdılar da. Çox razı qaldıq. Bugünkü tamaşadan bizi gənclik illərimizə apardı. Çox öncələrə qayıtdıq. Sonda tamaşada iştirak edən şagirdlərə tərifnamələr təqdim olundu. Mirzə Əlibəyli